Mahmud həbsdən çıxdıqdan sonra əvvəllər yaşadığı evə gəlir. Onu burada bacıları Natavan və Zibeydə qarşılayırlar. Mahmud abu havadan anlayır ki, bacıları artıq onun yaşadığı evə sahibləniblər. Mahmud Vəzirov 10 il əvvəl Bakı şəhərində aldığı torpaq sahəsinin və tikdiyi evin sənədlərini bacısı Natəvanın adına keçirtmişdi. Çünki bir vaxtlar qanundan kənar işlərlə məşğul olmuş və bununla əmlakını sığortalamışdı. Həbsdə olduğu vaxtlarda isə bacıları ilə cəmi bir neçə dəfə görüşmüşdü. Ertəsi gün Mahmudun məqsədi bacılarının fikrini öyrənmək, məsələni uzatmadan bu evdə və torpaqda nəyə sahib olacağını müəyyən eləmək idi. O, bu barədə düşünərkən, Natəvan açıq şəkildə deyir ki, evin yanındakı artırma tikili Zibeydiyə məxsus olacaq, evi böyüdüb birlikdə yaşayacaqlar. Mahmud ona qulaq asaraq sadəcə başını yelləyir və bu barədə heç nə demir. Mahmud həbsdə olarkən Zibeydə onu ziyarət eləmiş və yeni ünvanda qeydiyyata düşmək, torpaq sahəsində kiçik bir ev tikmək niyyətinin olduğunu demişdi. Mahmud isə Natəvana zəng eləyib sənədləşdirmədə Zibeydənin də payını ala biləcəyinə razılıq vermişdi. Sənədləri daha dəqiq oxuyandan sonra Mahmuda aydın olur ki, artıq bacıları ona aid ev və torpaq sahəsinə tam sahibləniblər. O buna etiraz eləyəndə isə Natəvan deyir ki, ev ona, torpaq sahəsi isə Zibeydəyə aiddir. Mahmudun isə burada artıq heç nəyi yoxdur. Bu vaxt o başa düşür ki, artıq hətta gecələməyə belə bir yeri qalmayır. Bacılarının sahibləndiyi evini tərk etməyə məcbur olduğunu anlayır, son dəfə divara, ətrafa göz gəzdirir və bacılarının üzünə baxır. Artıq onlara qardaş kimi də lazım olmadığını görür və oradan uzaqlaşır. Məhkəmədə şahid qismində dindirilən Vəzirovlar ailəsinin yaxını olan şəxs bildirmişdi ki, Natəvan və Zibeydə heç vaxt ailə həyatı qurmamış və övladları olmamışdı. Mahmudunsa keçmişi qaranlıq olsa da, onun bacılarına qarşı heç vaxt qəddarlığını görməyib. Beləliklə, həmin gün Mahmud küçələrdə avara sərgərdan kimi gəzərək gecələməyə yer axtarır. O, xarabalıq bir əraziyə gəlir, burada bir az dayandıqdan sonra anlayır ki, küçədə qalması mümkün deyil. Sonra isə xarabalıq ərazidən uzaqlaşaraq köhnə tanışı olan Sərdarın yanına yollanır. Sərdarla salamlaşdıqdan sonra bu barədə heç kimə heç nə deməməsini xahiş eləyir, bunun müvəqqəti narahatlıq olduğunu bildirir. Sərdar ona özünün gecələr gözətçi kimi qaldığı yeri göstərir və deyir ki, narahat olma, mən onsuz da gecələr yatmıram, burada gecəliyə gündüzlər də istədiyin vaxt gələ bilərsən. Sərdar hadisədən sonra istintaqa verdiyi ifadəsində bildirmişdi ki, Mahmudu 20 ildən çoxdur tanıyır, onunla heç bir qanunsuz işlərdə olmayıb, sadəcə aralarında qarşılıqlı hörmət olub. Mahmudun ona zəng eləyib qalmağa yer istəməsinə bir qədər təəccüblənsə də, düşünmədən ona bacardığı köməkliyi eləyib. Mahmud, Sərdarın ona verdiyi bu yerdə
bir müddət qala bilərdi. Amma əvvəl-axır özünə aid olan evi və torpaq sahəsini bacılarından geri almalıydı. Amma necə? Hələ ki bunu dəqiq bilmirdi. Mahmud növbəti gün dostu Davudla görüşmək üçün kafelərin birinə gəlir. Davud onu görən kimi ayağa qalxır, hal-əhval tutur, daha sonra birlikdə yeyib içməyə başlayırlar. Davud söhbət əsnasında Mahmuda bacıları haqqında danışır. O deyir ki, sən həbsdə olarkən Natəvan və Zibeydə sənə aid olan torpağın bir hissəsini sənə dedikləri kimi yox, baha satıblar və indi də onlar sənin həyatını məhv eləyirlər. Belə olmaz. Mahmud içməyə və sərxoş olduqca baş verənləri düşünərək əsəbləşməyə başlayır. Davud və Mahmud içkili şəkildə kafedən çıxırlar. Sağollaşarkən Davud Mahmudun qalacağı yerinin olub-olmadığını soruşanda, Mahmud ona narahat olmamasını, heç nəyə ehtiyacı olmadığını bildirir. Mahmud sağollaşıb gedərkən Davud onun arxasınca baxır və düşünür. Davud həm istintaqa verdiyi ifadədə, həm də məhkəmədə dindirilən zaman demişdi ki, Mahmudu və bacılarını çoxdan tanıyır. Mahmudun həbsdən çıxdığını bilən kimi onu görüşə çağırmış, spirtli içki içərkənsə onun halına acıyaraq bacılarının əməlləri ilə bağlı həqiqətləri söyləmişdi. Mahmud sərxoş vəziyyətdə evə gəlir, bacıları Natəvan və Zibeydəyə hücum edir. Daha sonra üstündən, belindən çıxardığı bıçaqla onlara ard-arda çox sayılı zərbələr indirir. Bacıları aldığı bıçaq zərbələrindən hadisə yerində ölürlər. Gecəni orada qalan Mahmud səhər hüquq mühafizə orqanlarına özü könüllü şəkildə təslim olur. Məhkəmədə dindirilən zaman Mahmud Vəzirov əməlindən peşman olmadığını bildirmiş və qeyd eləmişdi ki, bacılarını öldürərkən mən sizin əcəlinizəm, hamınızı öldürəcəm cümləsini demişdi. Mahmud Vəzirov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.3, 120.2.4, 120.2.7, 120.2.9 və 157.2-ci maddələrində nəzərdə tutulmuş cinayətlərin törədilməsində təqsirli bilinsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3-cü maddəsinə əsasən az ciddi cəzanı daha ciddi cəza ilə əhatə etmək yolu ilə Mahmud Vəzirova cinayətlərin məcmusu üzrə qəti olaraq ömürlük azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Həmin cəza həbsxanada çəkilsin.